Azərbaycanda yaşayan cinayətkarları qoruyurlar. Verilmirsə deməli məhkəmə qanunları qorumur və biz vətəndaşların hüquqlarını qorumur, cinayətkarları qoruyurlar və cinayətkarlara şərait yaradırlar ki, bizim kimi sadə insanlar əzsinlər, öldürsünlər və yaşamağa qoymasınlar bu ölkədə. Yeganə yol bəraət verməkdir. İkinci yol yoxdur. İkinci yol əgər varsa, əgər olacaqsa, deməli ki, bunlar paqonlarına güvənib, qanunsuz qərar qəbul edirlər və cinayətkarları qoruyurlar. Azərbaycanda olan cinayətkarları, hansı ki o cinayətkarlar uşağı öldürürlər, az yaşlı uşağı öldürürlər və digər bədbəxtlərini də boynuna qoyurlar və heç kim də onu tuta bilmir. Yəni biz belə ölkədə yaşayırıq. Hakim əgər ədalətsiz qərar verəcəksə, bu məsuliyyətin axırına kimi axırında durmalıdır. Çünki qanunlar birbaşa onu ifşa eləyəcək və inanıram, apellyasiya məhkəməsində, ali məhkəmədə ifşa olunacaq. Biz ümid edirik ki, bu günlər hakim ədalətli qərar verəcək. Əgər verilməsə, bir mənalı şəkildə o halda verilməyəcək ki, cinayətkarı qoruyur. Biz də bu hakim cinayətkarı ilkinin arxasındayıq. Ölənə qədər də arxasında olacağıq. Bir kənd cəmiyyəti olaraq. 95-96 yaşlı kişiyi qarantin altında həyatında nə qədər saxlamalıyam? Bir buraxmaları əlindən, ay Allahım! Ay kızı, tən kızımı niyə çıxır demirdim? Ay ölümdən razı qalan! Mən istəmirəm, nə qədər mənim həyatıma başqın olacaq kimlər əlindənsə? Kimlərin əlindən qarı oyduracağım mən? Mən bir özümü güllələdib gedəcəm buradan. Mən bir özümü güllələdib gedəcəm buradan. Belə çıxıb Azərbaycanda haradaydın deyə qədər bu ikisində biz bu dövlət kanalını biz görmədik. Birinci günə bu dövlət kanalı buradadır. Nə əsasən nə buradadır? Niyə gəlir? Nə işə gəlir? Millət Allahlığa gəlir, xalq Allahlığa gəlir. Nə qədər anlatsalar da, xalq da, millət də bilər ki, burada ilkinin zərə qədər günahı yoxdur. Zərə qədər, nöqtə qədər yoxdur günahı. Yəni, dövlət də Azərbaycan xalqının dövlətidir. İstənilən Azərbaycan vətəndaşı içəri girməyə haqqı var və məhkəmədə iştirak eləməyə haqqı var və öz gözlərinin hər şeyi görməyə haqqı var. Burada nəyə gizlədirlər? Nəyə qoruyurlar? Nə məqsəd daşıyır? Nə məqsəd daşıyır? Əgər hər şey ədalətlisə, nə məqsəd daşıyır? Açıq məhkəmədə necə atıqa dəyişimə qurmalıdır? Niyə insanları içəri buraxmamalıdır? Biz gözləyirik, biz ayaqsa duracaq, hamı məhkəməyə girəcək. Açıq olmalıdır məhkəmə. Hökum vaxtı, keçən dəfə və bugün, qapıda indiyə qədər heç gözləntim yox idi, hamı sərbəst girirdi. Amma iki dəfə də artıq bundan da bugündən ümumiyyətlə içəri buraxılmıyır. Demək, oyun davam edir. Biz sizdən xahiş edirik ki, məhkəmədə olan prosesləri hakimin itham, əgər itham verəcəksə, biz düşünürük ki, ədalətli qərar olacaq. Yenə də ümidlər edir, ümid sonda ölər. Əgər itham qərarı veriləcəksə, hakimin verdiyi qərarları xahiş edirəm ictimailəşdirir. Görün, nə qədər absurd, nə qədər açıq şəkildə saxtakarlıq edirlər. Qoy ictimaiyyət görsün. Yəni, bunlar nəyə qulluq edirlər, adam başa düşə bilmir. Yəni, bu qədər Allahsızlıq. Qanundan qorxmurlar, bəs Allahdan qorxmurlarmı? Necə düşünə bilirlər ki, biz bu yolla kiminsə balasını öldürəcək, kiminsə balasını şərləyəcək və bu yolla pul qazanacaq, gedib balamıza verəcək, balamız yiyəcək, xoşbəxt olacaq. Necə fikirləşə bilirlər? Hansı məntiqlə fikirləşə bilirlər?